Avqustun 14-də Bakıda Babşurun yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-şərq küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Rayonlarda əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı, dol düşəcəyi ehtimalı var. Şərq küləyi arabir güclənəcək. Bakıda Babşurunda gecə 25-28, gündüz 34-38 dərəcə isti olacaq. Naxçıvan Muxtar Respublikasında gecə 19-24, gündüz 35-40 dərəcə isti olacaq. Qarabağda gecə 16-21, gündüz 23-28 dərəcə isti olacaq. Qazax Gəncə zonasında gecə 21-26, gündüz 35-39 dərəcə isti olacaq. Balakən Zaqatala Qubaxaçma zonasında gecə 20-24, gündüz 33-38 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında gecə 22-27, gündüz 35-40 dərəcə isti, cənub bölgəsində isə gecə 25-27, gündüz 33-38 dərəcə isti olacaq.